Açarı verin. Açın kapını. Kapını açın. Açın kapını. Size kim deyip kapını bağlayın? Size kim deyip kapını bağlayın? Lamiya xan, burada kalmışıq məktəbin həyətində, bizi boşlanmalar kapıları bağlayıblar. Üstümüzə də bir 50-60 nəfər burada yığışıbdır. Təcili kapılar bağlandı. Size kim deyip kapını bağlayın? Kim deyip size kapını bağlayın? Kapını açın. Canlı dayım Zarif Kamazdır. Size kim deyip kapını bağlayın? Müdürlüğe çıksın da kapını kim bağlayıb? Dediler müdüriyet tapışıb kapını bağlayıb. Ne demek siz? Quldurluqla məşğulsuz burada. Gürov saxlamışsınız bizi burada. Bizi Gəncədə seçki, 16 seçki mərkəzində gürov saxlayıblar. Kapını açın. Çağıram. Mən də gəl polis çağıraq. Polis çağıram. Kapını açmayın. Biz çıxmayacaq o kapıdan. Çıxmayacaq. Siz bizi burada gürov saxlamışsınız. Baxın hal-hazır seçki gedir. Həyatsızlıq siz edirsiniz. Tərbiyəniz olsun. Açın kapını. Açın, gelin. Siz bizden düşersiniz bizi kapıda. Necə açtırmışsınız ne olacak? Düşün. Kesin gelin. Olmaz bu kadar saxta çağırıq. Gelin çıxın. Gelin çıxın yola salın. Göstəriş verirsiniz. Siz verirsiniz. Göstərişi siz verirsiniz. Kim deyir? Bəli siz. Siz edirsiniz. Hamısı seçkilərə bak belə saxtakarlıq edirsiniz. Sizin kimi müəllimlərin böyüdüyü şagirdlər de bu vəziyyətdə olacaq. Sizin kimi özünüz kimi bu cəmiyyətdə yararsız şagirdlər böyüdəsiniz. Açın kapını. Gelin açın kapını derim size. Siz beni burada gürov saxlamışsınız. Siz beni burada gürov saxlamışsınız. Açın kapını. Açın kapını. Quldurlar. Mətbuat gördüğünüz kimi. Açın kapını. Mətbuat gördüğünüz kimi burada. Kapıda gürov saxlanılıb. Açın kapını. Verin ben danışım. Verin ben danışım ki, necə sizler mətbuat burada kapısını seçiyorsunuz? Qəsdi qərəzi eləmirik. Siz orada kapını bağlanırsınız, bizim məşələrdə gürov saxlayırsınız. Gürov, siz deyəcək, müşahidəsiniz, şöyle topa biletinlər var. Gəlin zəhmət olmasa. Gəl, toxunma mənə. Toxunma mənə. Toxunma mənə. Gəlin müşahidəsi, mən sizə orada topa biletinləri göstərim. Topa biletinləri göstərim mən sizə. Gəlin mən sizə göstərim. Toxunma mənə. Keçirəm, mən şöyle çıxmıram, icazə ver. Açdırma kapını. Açdırma kapını. Açdırma kapını. Açdırma kapını. Sessiz tutun sağ aşağı. Sessiz tutun sağ aşağı. Sağ aşağı sessiz tutun. Akşam saat 7'de de burada sesleri sayılması biz olacak. Göreceksiniz siz. İcazə verin. Bakın gürov saxlayırlar. Bilmir indi. Azərbaycanın seçki mədəniyyəti seçki. Bu da bizim cinayətkar müəllimlərimiz. Bakın. 38 sayılı nizam 2. seçki dairəsi. 10 sayılı seçki məntəqəsi. Göstəriş verin, kapını açsınlar. Açsın kapını, quldur saxlayırlar elə bil burada. Mətbua. Səsinizi tonsan aşağı. Səsinizi tonsan aşağı, seçkini saxtalaşdırırlar burada. Elə bir utanmaz utanmaz kapı bağlayırlar. Cinayətkarlar bunlara seçki əməliyyatlarında nedir günah? Baxın, indi hal-hazırda. Hal-hazırda, indi gözünüzün qabağında kapını açdılar. Baxın. Daha size kim demişdi kapını bağlayın? Daha size kim demişdi kapını bağlayın? Adı nədir onun? Demişdiler. Kim demişdi sizə? Necə yani, siz bilmirsiniz sizə kim deyir? Aslan zarət kamız yok demiş, tekrar zəng vurmağa. Aziz yoldaşlar, hal-hazırda qeyd etdiyim seçki məntəqəsindən çıxırıq. Qapıları bağlamışdılar. Bəli. Topa-topa bültenlər, topa-topa yenə saxta bültenlər, nə bilim da, hər cür seçki hoqqaları var idi belə dildə desək. Sonra da qapını bağladılar, bizim məktəbin həyətində gürov saxladılar. Biz 102 xidmətinə məlumat verəcəyimizi bildirəndən sonra qapıları açdılar. Bu da Azərbaycanın seçki şousu. Rayonlar davam edir, kanal 13 izləməkdə qalın.